bir neçə gündür Qarabağda vəziyyət yenidən gərginləşib. Eyni zamanda ermənilər Xocavəndin iki kəndinin Azərbaycan nəzarəti altına keçməsi səbəbilə Rus sülh məramlarının inzibati binası önündə Xankəndidə etiraz aksiyası təşkil etdi. Qarabağda nə baş verir indi? Müharibə bitməyibmi? Əvvəla ermənilər bu hərəkəti göstərir ki, sanki Dağlıq Qarabağ Azərbaycanın ərazisi deyil, ona görə də hansısa bir kəndin Azərbaycanın nəzarətinə keçməsinə etiraz edirlər. Digər tərəfdən bu sülh məramlı qüvvələrin Azərbaycana gəlməsi ilə bağlı açığı deyim ki, sənədlər tam detalları ilə vaxtında razılaşdırılmayıb. Ən ümumi müddəalar şəkildə ifadə edilir. Ona görə də sülh məramlı qüvvələr, eləcə də Ermənistan tərəfi öz bildiklərini eləyirlər burada. Burada silahlı qüvvələrin təşkil edilməsi, Azərbaycan ərazisindən, o cümlədən Xankəndindən, Xocavənddən erməni silahlı qüvvələrin çıxarılması bilavasitə nəzərdə tutulmuyor açıq şəkildə. Ya Azərbaycan bunu buradan çıxartmalıdır, onda da toquşma olacaq, ya da Rusiya sülh məramlı qüvvələri çıxarmalıdır. Rusiya sülh məramlı qüvvələri də belə açıq deyib ki, ya gücü çatmır, ya da özlərini gücü çatmır kimi göstərirlər. İndiki halda bu Rusiya sülh məramlı qüvvələrinin buradakı fəaliyyəti daha çox sülh məramlı missiyadan daha çox işğalçı bir hərbi qüvvələrin fəaliyyətinə uyğun gəlir. Yəni, faktik olaraq biz görürük ki, hər hansı bir işğalçı qüvvə bir ölkəyə daxil olur, hansı addımlar atırsa, indiki halda Rusiya Dağlıq Qarabağda o addımlar atır. Bu bir ikincisi də biz açığı Dağlıq Qarabağda Rusların sülh məramlı missiyasına əvvəlcədən şübhə ilə yanaşmışıq. Bunun iki mühüm səbəbi var. Bir, daha doğrusu bir neçə çoxlu səbəbi var. Birincisi, Rusiya Ermənistanın iki tərəflə hərbə məşləşdiqdadır. Bir tərəfdən Ermənistanla Rusiya iki tərəfli, bir də kollektiv təhlükəsi müqavirəsində çox tərəflə məşləşdiqdadır. Hər iki əməkdaşlıq müqavirələrinə görə Rusiya hər cürə ermənilərə hərbi dəstək verməlidir. Bu baxımdan bizlə müharibədə olan bir ölkəyə, hərbi dəstək verən bir ölkənin gəlib sülh məramlı qüvvə kimi burada sıxışır. Bu çox gülünc bir məsələdir. Rusiya ya bütün bu müqavilələri saxlamalıdır, dondurmalıdır, bu sülh məramlı qüvvə statusu oynadığı dövrdür. Ya da Azərbaycanı tərk eləməlidir. Çünki sülh məramlı qüvvələrin tərəflərin biri ilə hərbi əməkdaşlığı onun sülh məramlı missiyaya yerinə yetirməsinə imkan verməz. Faktik olaraq vəziyyət bu cürdür. Eyni zamanda Rusiya sülh məramlı qüvvələrin fəaliyyəti beynəlxalq hüququndan tənzimlənmir. Putinin şəxsi qərarları əsasında burada bu ordu fəaliyyət göstərir. Bu da beynəlxalq hüquqa ziddir. Ona görə də Azərbaycan tərəfi bu sülh məramlı qüvvələrin fəaliyyətini reqlamentə edən sənəd hazırlanmalıdır. Çox əlavə olaraq yeni bir müqavilə imzalanmalıdır. Üçüncü tərəfdən bilirsiniz, Türkiyə bu məsələdə sülh məramlı missiyasının yerinə yetirilməsini atəşkəs rejiminə nəzarət eləməlidir. Hələlik Türkiyə burada nəzarət həyata keçirməyir, amma artıq sülh məramlı qüvvələr fəaliyyət göstərir və s. və s. Və bu da nəzarətsizlik şəraitindən imkan edir Rusiya sülh məramlı qüvvələrinin Azərbaycan dövlətinin maraqlarına zidd və öz üzərinə götürdükləri öhdəliklərə zidd fəaliyyətdə göstərməsinə yol açır. Mənə elə gəlir ki, ya bu Dağlıq Qarabağdakı sülh məramlı qüvvələr Türkiyə nəzarət qüvvələri bura gələnə qədər öz fəaliyyətdən dayandırmalıdırlar, ya da təcili Türkiyə nəzarət qüvvələrinin, bu ateşkəsə nəzarət qüvvələrinin bura gəlməsi ilə bağlı təcili addımlar atılır. Əks halda nəzarətsizlik şəraitində erməni-rus qüvvələri burada Azərbaycan dövlətinin maraqlarına, xalqına zidd addımlar atacaq. Açıq deyil, verilən bəyanatlardan da açıq şəkildə görsənir ki, Ruslar sanki Dağlıq Qarabağ ərazisini Azərbaycan ərazisi kimi qəbul eləmirlər. Ona görə də orada Azərbaycan qoşunların orada girməsi ermənidə bir cürə səs-küy yaradır. Kətlərimizi, biz Xankəndini özümüzə qaytarsaq, onda ermənilər neynəyəcək? Xankəndi də Azərbaycan ərazisidir və biz keçəcəz, onu qaytaracaq. Sadəcə, biz deyirik ki, bu məsələ danışıqla yoluna qaytaracaq. Bu baxımdan ermənilərin, hətta bəzi kətlərin Azərbaycan nəzərdə keçməsi etirazını anlamaq olmur. Onlar bir şey başa düşməlidir ki, qısa müddət ərzində Xankəndi də Azərbaycan nəzərdə keçməlidir. Yox, əgər burada başqa bir plan varsa, bu artıq elə işğalın davam etməsi deməkdir və Azərbaycan da hərbi yoldan əraziləri işğaldan davam eləməlidir. Dekabrın 14-də, 14-də yaxın Azərbaycan əsri geri qaytarıldı, amma 90-cı illərdə götürmüş əsrlərdən hələ də bir məlumat yoxdur. Bu istiqamətdə işlər aparılmalı deyilmi? Təbii ki, biz birinci növbədə 90-cı illərdə ermənilərin əsr aldığı vətəndaşların taleyinə varırmaq. Çox günündən bir çoxunu öldürüblər, məhv ediblər, bir çoxunu bəzilər qul kimi işlədilir. Yəni, bu erməni xalqının
tanımayanlar bəlkə də elə düşünürlər ki, bunlar dünyanın dəyərlərini bölüşdürən bir insanlardır. Bunlar başdan əvvəl quldur, psixoloji olaraq özlərini hamıdan yuxarı tutan və bizə qarşı da, türklərlə qarşı düşmənçiliyi əhvarıyasından silahlanmış bir xalqdır. Azərbaycan hökuməti təbii ki, bütün əsirləri qaytarmamalıdır. Əsr bu müharibədə deməli uyğun saya uyğun qaytarmalıdır. Yerdə qalan əsirlər isə əvvəlki müharibələrdə əsir düşmüş azərbaycanlıları qaytarmalı. Ən azı onların ölüsü ya dirisi Azərbaycana verilməlidir. Erdoğan'ın Bakı'da Zəfər Paradında söylediği şiir İranda bir zamanlar halka səbəb oldu ve zaman zaman da biz kütle informasiya vasitelerinde veya sosial şebekelerde bu meseleden qabardıldığını görürük. Erdoğan'ın söylediği bu şiirdə qəbahət var idi mi? Varsa da proses necə devam edəcək? Əvvəla dünyada bölünmüş xalqlar var. Müharibə yoluyla, zorakılığına bir xalqın razılığı olmamı. Bunun biri Almanya'dır. İkinci Dünya Müharibəsi başlatmışdı Almanya, sonra kapitulyasiyada iki yerə bölündü, dört yerə bölündü. İkinci Koreyadır ki, cənub və şimal hissəsi olmaqla iki yerə bölündü. Bir də Azərbaycandır ki, Rusiya, Qəcəriyyə arasındakı müharibədə Azərbaycan iki yerə bölündü. O bayatı belədir. Arazı ayırdılar, milinə yox, zülmündən doyurdular. Çünki Araz çayı o kadar bizim halkımıza edilen zulmün şahidi olur ki, bu onu ifade edeyim. Sonra da deyim, ben senden ayrılmazdım, zorunun ayrıldım. İranlı neye itiraz edeyim? Bəyəm Azerbaycanın parçalanması, Rusiyanın zorakılığı ile olmuyor. Sonraki dövrlerde Farslarla Ruslar arasında müqaviləsində bu halkın bir araya gelmesine imkan verilmiyor. 20-ci ildə Türk hakimiyyətini kim burada yıxıbdı? Fars hakimiyyətini kim getirib bura? Və uzun illər Azərbaycanlılar bir-birindən heç bir əlaqə yaratmıyor. Yəni, İran tərəfi də bir şey bilməlidir ki, Azərbaycan xalqı parçalanmış bir xalqdır, onun birləşmək hüququ var, öz problemini qaldırmaq hüququ var. Biz bu dəqiqə Cənubi Azərbaycanın İranın tərkibindən çıxmasını tələb eləmirik. Amma ən azı bu problemin olduğunu, ən azı bizim xalqımızın parçalanmış bir vəziyyətdə olduğunu demək bizim haqqımızdır. 1947-ci ildə Birləşmiş Millətlər Təşkilatı birinci iclasının gündəliyinin birinci məsələsi Cənubi Azərbaycan məsələsi olub. İrandan ora Azərbaycanlılar buraxmadığına görə həmin məsələ müzakirə olunur. Bu günə qədər də həmin məsələ BMT-nin gündəminin birinci məsələsi kimi qalmaqdadır. Ona görə də burada İranın bu məsələdən qıcıqlanması mən anlaya bilmirəm. Dövlət başqa şeydir, xalq başqa şeydir. Bizim bir xalqımızın bir hissəsi hansısa bir dövlətin ərazisində yaşayacaq. O deməkdir ki, biz xalqımızın digər hissəsindən əlaqə yaratmamalıyıq və yaxud da eyni xalq kimi düşünməməliyik. Orada İranda faslar var, ərəblər var, türklər var. Ərəblər ərəblərlə, faslar faslarla, əfqanlar əfqanlarla, türklər də türklərlə bu və başqa şeydə beynəlxalq hüquqa uyğun şəkildə əlaqələr yaratmalıdır. Ona görə mən İranın bu Erdoğan'ın bu bəyanatına verdiği reaksiyonu o şehirle bağlamıyorum. Onlar bizim açığı deyim de, İranda bəzi qüvvələr bizim Ermənistan üzerinde qələbəmizi əzm edə bilmirlər. Çünkü onlar ermənilərə dəstək vermişdilər, ermənilərin arxasında durmuşdular son vaxta qədər və onların verdiği dəstəyə baxma, biz qalib gəldiyimizə görə İran da özünü məğlubiyyət hesab edir. Ona görə də bir məğlub tərəf kimi bu cürə qıcıqlandırıcı bir reaksiya verir. Amma bütün dünya da bilməlidir ki, Azərbaycan parçalanıb, Azərbaycan iki yerə ayrılıb, bunun Cənubi Azərbaycan var, Şimali Azərbaycan və bizim xalqımızın iradəsi ilə baş verməyib. Bu Rusiyanın Azərbaycana qarşı apardığı müharibə nəticəsində baş verib. Bunlar tez-tez İran deyilir. İran dövləti dünya tarixində nə vaxtdan mövcud olub ki? İran bir coğrafiyadır. Onun arasında Ameydilər olub, Səfəvilər olub, Qacarlar olub, Əfşarlar olub. Təbii ki, Daranın vaxtında, Əhmənilər, Sasanlar, Səlcuqlar. 9-cu əsrə qədər orada başqa xalqların hakimiyyəti. 9-cu əsrdən bu tərəfə İranın özü də daxil olub, bütün bu ərazidə türk hakimiyyətində altılıb, bütün bu sülalələr də türk sülalələrdir. Bura İran deməklə İran olmuş, İran anlayışı, siyasi anlayış kimi 1920-ci ildən sonra bilirsiniz orada axırıncı Türk hökmdarı aldadılıb hakimiyyətdən uzaqlaşdıqdan sonra bir Fars sülaləsi yaradıldı. O Fars sülaləsinin yaradılmasından dövlətin adı da oldu İran. Yoxsa əgər siz tarixə baxsanız görək ki, tarixdə İran adında bir dövlət olmuyor. Bu bir coğrafiyanın adıdır. Bugün də İran coğrafiyası var, Azərbaycan coğrafiyası var. Ona görə də Azərbaycanı da İran hesab eləmək bu tamamilə yanlış bir yanaşmadır. Və biz də xalq olaraq birləşmək hüququmuz var, əlaqələr yaratmaq hüququmuz var.
öz dərdimizi dünyaya demək hüququmuz var, öz dilimizdən, mədəniyyətimizdən azad şəkildə iştirak etmək hüququmuz var. İranın qıcıqlanması əksinə, qanamayan yerdə bir qan çıxartmaq yerində, xüsusən Türkiyənin əleyhinə bu cür reaksiya vermək, Türk-Azərbaycan dostluğunun əleyhinə birisi də İranlar, İran hakimiyyəti həddən artıq qorxur Türkiyənin Azərbaycanda açıq deyim ki, siyasi bir şeyə malik olmasına. Üstünlüyə malik. Ona görə də buca qızıqlar verir, amma bunlar boş şeydir. Tarixi reallıqlar var, gerçəkliklər var. İran dövlət maraqları heç vaxt xalqların, millətlərin, insanların hüquq vəziyyətinə pozulmasına gətirib çıxara bilməz. Zaten BMT-nin üzvü kimi İran da orada bir çox hüquq vəziyyətliklara öz üzərinə götürüb könülüşünü icra eləməyə. Bu həm də oradakı Azərbaycan türklərinə aiddir. Yəni bu baxımdan İranın bu hakimiyyəti mən anlaya bilmirəm. Açıq deyim ki, mənim üçün çox qəribə gəldi onlar. Biz Azərbaycanı vermirik. Bəyən biz deyəndə ki, düşmənçilik müqaviləsi nəticəsində Azərbaycan iki yerə bölünüb. Bu deməkdir ki, biz dərhal Cənubi Azərbaycanı istəyirik. İranda sanki hazırdılar ki, kimsə çıxıb deyəcək ki, Cənubi Azərbaycanı qaytar. Ona görə də Erdoğan bir şeiri oxur, dərhal deyir ki, heç kəs Azərbaycan bizdən qopara bilməz. Birincisi niyə qopara bilmir? Azərbaycan, Cənubi Azərbaycanlar istəsə onların haqqı var, bizlə birləşsinlər. Amma bu dəqiqə qoparmaqdan heç kəs söhbət eləmir. Onda bu qıcıqlama nəyə lazımdır? Yəni faktik olaraq buradan görsənir ki, İrandakı Fars hakimiyyəti həddən artıq tədirgindir, həddən artıq elə bir tikan üzərində oturubdur və hər an Cənubi Azərbaycanın İrandan qopacağı ilə bağlı günü gözləyir. Bunların verdiyi reaksiya bunu oxuyur. Amma bu cürə şovinist bir siyasət aparılacaqsa, orada Azərbaycan türklərinə hətta adi bir bayatıya belə bir reaksiya verəcəksə, qısa müddət ərzində İranda çox ciddi milli problemlər olacaq. Sərdar bəy, eyni zamanda Prezident Əliyev adəti Minsk qrupunun həm sədrlərinin nümayəndələrini qəbul etdi və orada qeyd etdi ki, mən sizi bu dəvət eləməmişəm və görüşdə bir belə başa düşüldü ki, İlham Əliyev Minsk qrupunun üzvlərindən görüşmək istəmirdi. Amma faktik olaraq görüşdü. Eyni zamanda nəzərə alsaq ki, Azərbaycan hər il 25-35 milyon manat euro arası ATT üzvlüyü haqqı ödəyir. İndiki dövrdə ATT-dən ümumiyyətlə imtina etməyə gərək varmı və ehtiyac duyulur mu? Əvvəla bu Minsk qrupun fəaliyyətindən imtina eləmək ATT-dən imtina eləmək deyil. Minsk qrupu zaten o problemi həll etməli idi, o problemi həll etməyib, əksinə dərinləşdirdi. Açığı İlham Əliyev bu ermənilərin işğal olunmuş ərazidə törətdiyi cinayətlər var, şəhərlər, kətlər. Bunun həm də Minsk qrupunun bilavasitə günahı olduğunu deməlidir və biz o həm də Minsk qrupunun həm sədrlərinə qarşı həmin iddianı qaldırmalıyıq. Çünki onların vəzifəsi işğal olunmuş ərazidə dağıntıları, nə bilim, söküntülərin, ekolojiyə ziyan vurmasını qarşısını almaq olmalıdır. Nəzər. Amma bunların gözünün qarşısında 30 il ərzində, 30 ilə yaxın bir vaxt ərzində erməni bu vəhşiləri törədibdir. Bu bir. İkincisi, ATT-in Minsk qrupu status quo-ya görə yaranmış. Yəni ermənilər Azərbaycan bir çox rayonunda işğal eləmişdilər. Dağlıq Qarabağ erməniləri də orada üsyan eləmişdilər. Bu vəziyyət üçün yaradılmış. Bu vəziyyət yoxdur artıq. Yəni Dağlıq Qarabağın ətraf rayonları hamısı işğaldan azad edilib. Azərbaycan Dağlıq Qarabağda öz yurisdiksiyasına qaytarmaq gücündə, potensialındadır və üç tərəfli bəyanat da məhz bunu göstərir ki, artıq Qarabağ bütünlükdə, dağlı, aranı, Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Belə olan halda və burada da Minsk qrupunun iki üzvü artıq biz vasitəçilik edirik, Türkiyə və Rusiya. Belə olan halda Minskun ümumiyyətlə mövcudluğuna nə ehtiyac var? ATT-in Minsk qrupu buraxılmalıdır, çünki dünya təcrübəsi göstərdi ki, bu cür konfliktlərdə öz dövlət maraqlarını güdən dövlətlərin vasitəçiliyi heç vaxt problemlərin həllinə kömək eləmir. Burada da Minsk qrupu həmsədrləri bu bölgədə öz maraqlarını güdürdülər. Məsələn, biri Fransadır, Dağlıq Qarabağın müstəqilliyini tanıyıb, senatı. Adama deyərlər ki, sən hansı vasitəçilikdən? Rusiyadır, ermənilərlə hərbi müttəfiqlərdir, Amerikadır, mütəmadə olub ermənilər və Dağlıq Qarabağ ermənilər maliyyələşdirir. Bunlar bir tərəfli qaydada Ermənistanın yanındadırlar. Həm də deyilə biz vasitəçilik. Da onda deyir ki, biz ittifak bağlamışıq Ermənistanla, Azərbaycana qarşı bir cəhvə açmışıq. Bizim də bu cəhvənin nümayəndələri Rusiyadır, Fransadır, Amerikadır, Ermənistandır. Nəyə görə beynəlxalq ictimaiyyəti aldatmaq lazımdır? Nəyə görə özümüzü aldatmalıyıq? Axı bu BMT-nin Birləşmiş Millətlər Təşkilatının mandatı ilə fəaliyyət üçün ATT-in vəzifəsi qısa müddətdə bu münaqişəni həll etmək yox. Amma bunlar uzun müddətdə bu münaqişəni saxlamaqla məşğul olublar və problemin həllinə xidmət etmək əvəzinə problemin uzanmasına nail olublar. Ona görə də haqlı olaraq biz ümumiyyətlə bundan sonra da İlham Əliyev
məsələ qaldırmaq tərəf olaraq, bilirsiniz də, biz imtina edəcəyimiz dəqiqdə heç bir ATƏT Minskopun əhəmiyyəti olmadı. Azərbaycan rəsmi şəkildə ATƏT müraciət eləməlidir ki, biz Minskopun fəaliyyətindən artıq əməkdaşlıq eləmirik və bu Minskopu ləv olunsun. Çünki Minskopunun qalmasına heç bir ehtiyac yoxdur.